Bir səhər yuxudan durub, özü uşaq görəsən. Görəsən hamı evdədir. Ölənləri sağ görəsən. Qorxasan qaçıb gedələr. Tez qapını bağlayasan. Geri dönüb içərdə bir təzə qonaq görəsən. Görərsən ki, qapqara da qonaq başdan ayağa. Ondan başqa hamısının üst başını al görəsən. Pəncərədən içəriyə dola-dola gün işığı. İçəridə yanan çıraq görəsən. Söndürəsən o çırağı. Hamı birdən yoxa çıxar. Otaqda bir qara gələn, bir də ağ vərəq görəsən.